Danışıqlar prosesi deməli dünən də imzalanmış, daha doğrusu bu gün səhər imzalanmış sənəddə qeyd olunur ki, baza prinsipləri əsasında tərəflər danışıqlara başlamalıdırlar və bu danışıqların məqsədi ən qısa müddət ərzində siyasi müstəvidə prosesin həll edilməsinə yönəlməlidir. Təbii ki, və biz düşünürük ki, mövcud olan vəziyyət artıq uzun illər ərzində bu, belə demək olarsa, oturuşmuş status quo-nun mövcud olmaması, status quo-nun dayanıqlı olmaması, bunun bu formada saxlanılmasının mümkünsüzlüyü biz düşünürük ki, bu hamı üçün artıq bəlli oldu. Hər kəs gördü ki, Azərbaycan uzun illər ərzində gözləməyə deməli niyyətində deyil. Azərbaycan hər zaman deyib ki, siyasi yolla məsələnin həll edilməsini tərəfdarıdır. Ancaq eyni zamanda digər yollardan, o cümlədən hərbi yolla öz ərazi bütövlüyünün təmin edilməsi hüququ Azərbaycanda var və Azərbaycan hər zaman bu hüquqdan istifadə edə bilər. Vəziyyətin və hadisələrin gedişatı düşünürəm ki, növbəti yaxın zamanlarda bunu göstərəcək ki, Ermənistan hansı istiqaməti və hansı yolu, hansı yola üstünlük verəcək. Ancaq bir mənalı şəkildə Azərbaycan öz qanunu, deməli, hüquqlarını bərpa etmək, ərazi bütövlüyünü bərpa etmək əzmindədir və mənə belə gəlir ki, bu artıq hamı üçün tam aydındır ki, Azərbaycan xalqının əzmi bu istiqamətində çox yüksəkdir və kimlərinsə belə bir düşüncələri var idi ki, bu konflikt artıq uzun müddətli konfliktdir, artıq bu bir tarixdir və Azərbaycan xalqı bunu hardasa daha səbirlə yanaşa bilər. Hesab edirik ki, bu səbir kasasının artıq dolması hamı üçün aydın oldur və son hadisələr bunu göstərdi ki, süni şəkildə status quo-nun qorunub saxlanması ölkədə və bölgədə təhlükənin yaradılmasından başqa bir fayda vermir.